Salam əleyküm. Əleyküm salam. Amma Şəkidən gəlmişəm. Hoş gəlmişsən. Adın, familiyan? Usuvəliyev Abdüləli. Usuvəliyev Abdüləli. Sənin adın cənnətdə yoxdur. Sən get cəhənnəmə. Sağ ol. Salam əleyküm. Əleyküm salam. Amma Şəkidən gəlmişəm. Cənnətə getdim, mən göndərdilər, ha bura? Lab, yaxşı yerdilər. Bu deyilər, adın, familiyan? Usuvəliyev Abdüləli. Usuvəliyev Abdüləli. Yox, qardaş, sənin cəhənnəmdə də yerin yoxdur. Daha sizinki olmadı, daha indi deyilsə, mən bir daha boydu yolu Şəkiyə qaydım.